Kimdi Sahil Babayı? Kimdi Sahil Babayı? Kimdi? Kimdi Kent Tesarrufatı Naziri İmam Kerimoğlu? Sahil Babayı ve diğer nazirler sadece kurbanlardır. Bu sözlere Kanal 13'e müsahibəsində Milli Şuranın üzvü Kent Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Hazırda ən çox tənqid edilən nazirlərin belə məhz hakimiyyətin tapışırıqlarını yerinə yetirdiklərini deyən Vahid Məhərrəmli hazırki hakimiyyətin idarəçiliyi vaxtında xeyli sayda saxta yolla sosial müavinət alanların olduğunu da bildirib. Yəni bunlar kimdir ki, deyək ki, bunlar verilən tapışırığa əməl etməsin. Onlara deyilib ki, onlara yuxarıdan deyilib ki, bu pensiyaları azaltmaq lazım. Əvvəlki nazirin vaxtında deyək ki, o indi deməli o deyirlər qurunun oduna yaşda yanar. Teymur bəy elələrindən, yəni onun əslində haqqı var. O pensiya alsın, o hökumətdən müavinət alsın. Ancaq mən də bilirəm ki, bu hökumətin vaxtında əksər adamlar, çoxlu sayda adamlar heç nə xəstə idi, tam sağlam adamlar pensiya alır. Bu müavinət alırdı, özü böyük həcmdə. Rüşvət verib, gedib, heç nə müharibə veteranı olub, heç deyək ki, orqanizmdə zərrə qədər problem yoxdur, özdə eləsi var, biznesi var, vəzifəsi var. Bir tərəfdən də deməli, bunlar dövlətdən müavinət alır. Bu rüşvətxor hakimiyyət, bu korrupsioner hakimiyyət özü şərait yaratmışdı ona və onlar elə belədən almırdı. Bir müddətini, 3 aymı, 5 aymı, 6 aymı, deməli, rüşvətdən əlavə onlara düşən pensiyanı nazirliyə alırdı və yaxud da rayonda o sosial müdafiə deməli, şöbəsi alırdı. Yəni, bu şəraiti bunlar yaradı. Kimi söylürlər? Gəlin görək, Sahil Babayı. Bu hakimiyyət məhz onu irəli, ona görə verir. Qurban kimi seçir. Bəli, o qurban. O qurbandır, ondan sonra eləcə də Kənd Təsərrüfatı Naziri indiki İmam Kərimov qurbandır, eləcə də digərləri qurbandır. Onları verib qabağa, onların əlindən o çirkli işi görürlər, pis işi görürlər. Və xalq da kimi günahlandırır? Sahil Babayevi.